Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu vesselamu ala men la nebiyye ba'de hamma ba'd. Devam edirik Kitabul İman, yani İman-ül Evsat kitabını. Şerh Hadis Cibril Şeyhülislam İbn Teymiyye rahimehullah'ın ve bugün de 4. dersti. Ve memme yuzkar en gulatil murciyeti ennehum kalu, kaldı ki yani gulat murciyalardan nakl olunan, yani hansı ki deyirlər ki la yadkhulun nara min ahli tevhid ahad, yani tevhid ehlinden heç kəs cehenneme girmeyecek. Fele narifu qailan meşhura min el muntasimin ila el ilm yuzkar anhu hazal kavl, yani elme müntesib olan, elme nisbet olunan meşhur bir kəs bu sözü dememiştir. Yani gulatların dediğini, yani murciyaların gulatların dediğini hiç kimse dememişti. Ve aynen fe inne nebi sallallahu aleyhi ve sellem kat şehide li şaribil hamri el meclud merrat bennehu yuhibbullah ve rasuleh ve neha an lanatihi. Sonra Havac deri redd olarak deyir ki, hemşinin Peygamber sallallahu aleyhi ve sellem içki çene, hansı ki şallahlanıp defelerle ona şahidi etmiştir ki Allah ve Resulunu sevir ve qadağan etmişdi onu lənətləməyə. Və məlumun ənnə mən əhəbb Allah və Rasulə, əhəbbəhu Allah və Rasuluhu bi qadri zəlik. Və məlumdur ki, kimi Allah və Rasulu Allah və Rasulunu sevən kəsi, o miqdarda da Allah və Rasulu sevir. Və eynən finnəl-ləzi qazafu Ayşətə umil müminin radiyallahu ənhə, kəni fihi Mistah ibn Üthəsə. Və həmçinin dəlillərindən Xavac dərə rədd olaraq, Ayşə radiyallahu anhadan, yəni hansılar ki ona ittiham etmişlər, böhtan atmışlar namusuna. Onların içində Mistah ibn Üthəsə də var idi, o da yəni Bədr əhlindən idi. Allah Taala ayə nazil edir Əbu Bəkrin and içməsi barəsində ki, yəni onunla qohumluq əlaqəsini kəsəcəm. Allah Taala ayə nazil edir ki, "Və lə yətəli ulul fədli minkum والساعه ان يؤتوا اولي القربى والمساكين والمهاجرين في سبيل الله وليعفوا وليصفحوا الا تحبون ان يغفر الله لكم. Nur suresi 22. ayet Allah Teala buyurur. ولا ياتلي اولي الفضل, sizlerdendir fezlet ehli and içmesin ki, yani fezlet ve var dövlet ehli de, yani and içmesin ki, yəni yaxınına, qohumuna, miskinə, Allah yoluna hicrət edənə yardım etməyəcək. Əksinə deyir, əff etsin, bağışlasın. Məgər istəməzlərmi ki, Allah da onları bağışlasın? Məgər istəməzsiniz ki, Allah sizi bağışlasın? Yəni bu dəlil nəyə? Yəni böyük günah sahibi olmasına baxmayaraq, yəni Allah Taala onu bağışlayır. Ve in qila inna mistahan wa amsaluhu tabu lakin Allah Taala lam yashtarit fil amr bil af anhum was-saf وَلِحْسَنْ اِلَيْهِمْ اَتَّوْبَ. Eğer deyilsə ki, birden ki, Mistah kimiler, Mistah ve onun kimiler tövbe etmişler, lakin Allah Teala deyir, yani لَمْ يَشْتَرِتِ الْاَمْرَ بِالْاَفِّ اَنْهُ وَصَّفْهَ وَلِحْسَنْ اِلَيْهِمْ اَتَّوْبَ. Allah ise böyle bir şart koymamıştı, tövbe şartını koymamıştı, yani əff etməkdə, keçməkdə, yani yaxşılıq etməkdə, yani tövbe şartını koymamıştı. Birden deyər ki, yani o tövbe etmişdi. Ona göre bağışlanıb, əff olunub. Ve eyni de Hatib ibn Əbi Bəltə'a, müşriklere mektub yazan, Peygamber sallallahu aleyhi ve sellem barəsində xəbər verən. Fələmmə əradə Ömər qatləhu, qalən Nəbi sallallahu aleyhi ve sellem, Ömər radiyallahu anh onu öldürmək istəyəndə Peygamber sallallahu aleyhi ve sellem ne dedi? Dedi ki, İnnehu qad şəhidə Bədran və mə yudikə ənnəllâhə qad ittalə alə əhlil Bədri fəqalə iəmalu mə şiətum fəqad ğəfərtu ləkum. Deyir ki, İnnehu qad şəhidə Bədra. Həqiqətən o deyir, yəni Bədr iştirakçısıdır. Və nə bilirsiniz ki, Allah deyir, Bədr iştirakçılarının qəlbinə baxmamışdır və deməmişdir ki, iəmalu mə şiətum fəqad ğafərtu ləkum. Nə edirsiniz? Edin, artıq sizi bağışladım. Və kəzəlikə səbətə ənhu sallallahu aleyhi ve sellem fi sahih. Və həmçinin Peygamber sallallahu aleyhi ve sellemdən səhih hədisdə keçir ki, buyurmuşdu, lə yədxulünlər əhəd bəyə təhtə şəcərə. Ağac altında biyət edənlərdən heç kəs cəhənnəmə girməyəcək. Və həzi nusus təqdədi ənə seyyət məxfuratun bitilkəl həsənət. Bütün bu
dəlillər, bütün bu naslar hamısı gərəkdirir ki, o pisliklər ki var, onlar sahibləri tərəfindən, onlar deyir, yaxşı əməllərlə deyir, bağışlanmışdı, yəni keçilmişdi. Vələm yəştərit məzəlikə tövbə və bununla yanaşı tövbə şərt görülməmişdi. Yəni tövbə etmədən Allah təala bağışlamışdı onları, ondan qabaq yaxşılıqlarına görə. Yəni ağac altında bəyət edənlər kim, Bədr iştirakçıları kim və s. وَإِلَّا فَلَا اِخْتِصَاصَ لِعُلَٰيكَ بِهَذَا وَالْحَدِثِ يَقْتَدِ الْمَغْفِرَ بِذَٰلِكَ الْعَمَلِ Yoxsa ki, deyir, onların deyir, bir xüsusiyyəti qalmazdı, deyir. Əgər tövbə ilə bağışlanırdısa, tövbə ilə sıravi müsəlman da bağışlanır və o da bağışlanırdısa, aralarında nə ixtisas, nə xüsusiyyət qalırdı ki, onda Bədr iştirakçısının və yaxud yəni, ağac altında beyət edənin. وَالْحَدِثِ يَقْتَدِ الْمَغْفِرَ بِذَٰلِكَ الْعَمَلِ Əksinə deyir, hədis deyir, gərəkdirir ki, o bağışlanma deyir, etdiyi əməlinə görədir, tövbə etmədən. Tövbə etmədən. Günahına tövbə etmədən yəni. Yəni bağışlanma o ondan qabaq yaxşılıq etdiyinə görədir. Yəni Bədr iştirakçısı və həmçinin Ridvan beyəti edən ağac altında. Hu izə qil inə hazə li ənə əhədə min ulayikə ləm yekun ləhu illə səğayr. Birdən deyirlər ki, bu, o səbəbdəndir ki, onların heç böyük günahı olmayıb, ancaq kişiklər olub, ona görə bağışlanıb. Ləm yəkun zəlikə min xısaisihi eydan. Həmçinin bu da deyirik ki, onların xüsusiyyətlindən sayılmaz. Çünki kiçik günahları, yəni böyük günahlardan çəkinən nə qədər var? Nə qədər insanlar var ki, kiçik günahlar eləyir, böyüklərdən çəkinir. Amma bu, xastır. Xastır Bədr iştirakçılarına, xastır ağac altında beyət edənlərə. Bu, xüsusiyyətdir. Məhz Allah təala onları bağışlayıb. Hə? Nəyə görə? Etdiyi o əmələ görə. Yoxsa ki, bu xüsusiyyətin yəni, heç bir önəmi olmazdı. Və həz yəstəlzimu təcvizil kəbirə min həvələl məxfur ləhum. Bu, deyir, əksinə deyir, gərəkdirir onu ki, onlar hətta böyük günah belə etsələr, yəni icazəlidir ki, onlardan mümkündür ki, böyük günah etsinlər və o ilə belə Allah təala onları bağışlasın. Yəni, Allah təala deyir ki, nə etsəniz Allah bağışlayacaq. Yəni, bu əməlinizdən sonra böyük bir əməlinizdən sonra nə etsəniz Allah sizi bağışlayacaq. Yəni böyük günah hətta etsəniz belə. Yəni bağışlanır. Yoxsa desən ki, yox, onlar ancaq kiçik günahlar ediblər, burada bir xüsusiyyət yaranmır onlar üçün. Çünki nə qədər insanlar var ki, böyük günahlardan çəkinir, kiçikləri eləyir. Amma burada xüsusiyyət deyilib. Bədir iştirakçısı və həmçinin beyət iştirakçısı. Və aynən qaddələtə nususil kitab və sunu alə ənə uqubətə zunub təzulu ənil əbdi bi nəhvə aşırə əsbəb. Və həmçinin Quran və sunnə dəlalət edir ona ki, günahların deyir, pis aqibəti deyir, quldan deyir, silinir 10 səbəblə. Yəni 10 səbəblə, yəni bugünkü mövzu da məhz budur. Yəni 10 səbəb var ki, insanın günahının cəzasını silir, aparır. Onlardan birincisi tövbədir. وَهَذَا مُتَّفَقٌ عَلَيْهِ بَيْنَ الْمُسْلِمِينَ Və bu da müsəlmanların arasında ittifak olunmuş şeydir ki, yəni tövbə bütün günahları silir. Necə ki, Allah təala buyurmuşdu, قُلْ يَا عِبَادِيَ الَّذِينَ أَسْرَفُوا عَلَى أَنفُسِهِمْ لَا تَقْنَطُوا مِنْ رَحْمَةِ اللَّهِ إِنَّ اللَّهَ يَغْفِرُ الذُّنُوبَ جَمِيعًا İnnehu huvel gafurur rahim. Allah Teala Zümer suresi 53. ayədə buyurmuşdur. Qul, de ki, ey qullarım, hansılar ki öz əleyhlərinə, öz nəfslərinə israf etmiş, zülm etmiş, lə taqnatu min rahmetillah. Allahın rəhmətindən ümidlərinizi kəsməyin, çünki Allah bütün günahları bağışlayır. Çünki Allah deyir, bağışlayan və rəhimlidir. Yəni bu nədir? Yəni tövbə edin. Çünki Allah bütün günahları, hətta şirki də, böyükləri də hər şeyi bağışlayır tövbə edən üçün. Bu tövbəyə dəlildir. Və həmçinin Allah təala digər ayədə buyurur, Ələm yə'ləmu ənnəllaha huvə yəqbəlu təvbətə ən ibədihi və yəxuzu sadəqati və ənnəllaha huvə təvvabur rahim. Tövbə surəsi 104-cü ayədə Allah təala buyurur, Məgər bilmirlər ki, onlar ki, Allah qullarından tövbəsini qəbul edir və onlardan deyir, sədəqəsindir, yığır, götürür. وَاَنَّ اللّٰهُ وَالتَّوَّابُ الرَّحِيمُ Çünki Allah deyir, tövbələri qəbul edən rəhimlidir. Və həmçinin Allah təala digər ayədə buyurmuşdu, هُوَ الَّذِي يَقْبَلُ التَّوْبَةَ عَنْ اِبَادِهِ وَيَعْفُ عَنِ السَّيِّئَاتِ Allah o kəsdir ki, öz qullarından tövbəsini qəbul edir və pisliklərini də əff edir. Və
Ve bu kimi misallar çoxdur Quranda. Bu Şura surəsi 30-25-ci ayədir. İkinci səbəb günahların bağışlanması, yəni cəzanın keçilməsinə, yəni günahın cəzasının keçilməsinə ikinci səbəb nədir? Birinci dedik tövbədir, ikinci nədir? Əl-istiğfər. İstiğfər nədir? Bağışlanma. Yəni bağışlanma tələbi. Allahdan bağışlanmaq istəmək. Yəni tövbə başqa bir şeydir. Allahdan bağışlanmaq istəmək başqa bir şeydir. Yəni onun fərqləri inşallah ola bilsin burada gəlsin. Yəni qısa olaraq Şeyx Hüsnan burada qeyd edir. Deyir ki, Kəmə fi sahihin anin nəbi sallallahu aleyhi ve sellem. Necə ki sahih Buxari və Müslimdə Peyğəmbər sallallahu aleyhi ve sellemdən rəvayət olunan hədisdə keçir ki, İzə əznəbə abdun zənbə. Bir qul günah etdiyi zaman. Fəqaliyə ey Rabb. Deyərsə ki, ey Rəbbim. Əznəbtu zənbən fəqfirli. Mən bir günah işlədim. Məni bağışla. Fəqalə Rabbuhu alimə abdi ənnə ləhu Rabbən yəğfiru zənbə və yəxuzu bihi və qad qəfərtu li abdi. Allah təala buyurar ki, Alimə abdi, qulum bilir ki, onun Rəbbi var, onun günahını bağışlayır, keçir onun günahından, ona görə istəyir, məğfirət istəyir və budur ki, qad qəfərtu li abdi, qulum üçün bu günahı keçdim. Thümmə əznəbə əxir, sonra yenə günah edir. Deyir ki, ey qul, ey Rəbbim, əznəbtü zənbən fəğfirhu li, günah etdim, məni bağışla. Fəqalə Rabbuhu, Rəbbi deyir ki, Alimə abdi ənnə ləhu Rabbən yəğfiru zənbə və yəxuzu bihi. Bilir qulum ki, Rəbbi var, günahları bağışlayandı və ona görə tutunur ondan. Qad qəfərtu li abdi. Ona görə də qulum üçün keçdim günahı. Fəliyəfələ məşə. Ondan sonra deyir, fəliyəfələ məşə. Bundan etibarən istədiyini etsin. Bunu üçüncü və yaxud dördüncü dəfədə deyir. Yəni, bundan sonra istədiyini etsin. Yəni, nə qədər belə edəcəksə, hər dəfə də onu bağışlayacaq. Yəni, bundan sonra nə qədər etsə günah, bunu edirsə, səmimi, yəni istiğfar edirsə, hər dəfəsində bağışlayacaq. Həmçinin Səhih Müslimdə keçir ki, Peyğəmbər s.ə.v. buyurmuşdu, لَوْ لَمْ تَزْنِبُ لَزَهَبَ اللَّهُ بِكُمْ وَلَجَاءَ بِقَوْمٍ يَزْنِبُونَ ثُمَّ يَسْتَغْفِرُونَ فَيُغْفَرْ لَهُمْ. Siz əgər günah etməsəniz, Allah sizi aparıb yerinə elə bir qövm gətirər ki, onlar günah edib, bağışlanma diləyərlər və onları bağışlayar. Vaqat yuqalu həzəl vəçhə l-istiğfər huvə mə təubə kəmə cəə fi hədis. Mə əsarra mən istiğfər və in ədə fil yəvm miyə mərrə. Kimsə deyə bilər ki, Yuqal ala hazal vəc istighfar huwa ma'tub. Burada istighfar, yəni tövbə ilə bərabərdir ona görə bağışlanır. Yəni istighfar etmək, bağışlanma diləmək tövbə ilə yanaşı gəlir deyə ona görə bağışlanır. Necə ki bəzi hədislərdə keçir ki, mə əsrarra mən istighfar. Yəni istighfar edən böyük günah üzərində israrlı qalmaz. Yəni tövbəsini edər. İstighfar edən hər bir kəs, kim ki istighfar edir, Allah Taala'dan bağışlanma diləyir, o böyük günahın, o günah üzərində israrlı qalması mümkün deyil, deyir. Hətta deyir, bunu 100 dəfə təkrarlasa belə. Yəni, günahı 100 dəfə təkrarlasa belə, hər dəfə niyyətini təzələsə belə də, yəni. Yəni, ondan qabaq ki, tövbədir, tövbədir, hamısı tövbə iləndir, deyir. Yəni, bunu dəlil gətirirlər ki, istiğfar tövbə ilə yanaşı olur. Vaqad yuqal və yaxud deyilir ki, bəl əl-istiğfar bidunə tövbə. Və yaxud deyilir ki, istiğfar tövbəsiz də olur. Yəni, bəyəxki misalda, hədisdə istiğfar nə ilə idi? Tövbə ilə idi. Və həmçinin deyilir ki, istiğfar tövbəsiz də olur. Bu da deyir, mümkündür, vaqidir, baş verəndir. Və bəstu həzə ləhu mövdun əxər. Bunun yəni geniş izahı başqa mövzudur. Fəinnə həzəl istiğfar izə kənə mə tövbə. Bu istiğfar deyir, tövbə ilə yanaşı olarsa, fəmə yuhkan bihi am. Fi kulli təib. O zaman deyir, yəni hökmü onun ümumi olacaq hər bir tövbə edən üçün. Əgər tövbə ilə yanaşı gəlirsə istiğfar, hökm ümumidir. Hər tövbə edən daxildir bura. Və ləm yəkun mə tövbə, əgər tövbə ilə yanaşı deyilsə, fə yəkunu fi haqqı bədil müstəğfirin. O zaman deyir, bu deyir, bəzi
istiğfar edənlərə aid olacaq. Bunun da misalı gələcəkdir. Əllezi qad yəhsulləhum indəl istiğfar minəl xaşya vəl inəbə mə yəmxu əzzəmb. Hansı ki, deyir, istiğfar zamanıdır, onlarda olan o qorxu, xaşya, yəni qorxu, onlarda olan o inəbə, Allaha qayıdış, o cür gücdə olur ki, o günahı silir, deyir. Necə ki, bu, deyir, bitaqa hədisində keçir. Bitaqa hədisi nədir? Məşhur hədisdir. Yəni, bitaqa, kağız hədisi, lə ilə illallah deyən. Hə? Lə ilə illallah deyənin kağızı günahlarına ağır gəlir tərəzidə, düzdür, üstəliyir. Çünki orada nə olur? Sidq, ixlas olur. Hansı ki, o günahları silir. Yəni, orada tövbə olmur. Tövbə olsaydı, zaten o günahlar tərəziyə qoyulmazdı. Aydındır. Tərəziyə qoyulan günahlar nədir? Tövbə olunmamış günahlardır. Tərəzin bir gözünə qoyulur o günahlar, digər gözünə isə qoyulur həmin o ixlasla, sidqlə deyilən lə ilə illallah kağızı. Aydındır. Hansı ki, yəni günahlar 99 kitabdır, ucu-bucağı görsənməyən. Və kəmə ğufirə lilbəqi bisuqil kəlb. Necə ki, həmçinin deyir o, pozğun qadın itə su verdiyinə görə bağışlanır. Ləmmə həsəli fi qalbihə izzək. Çünki qəlbində həmin an nə yaranır? O cür iman yaranır ki, o gücdə iman yaranır ki, yəni günahları üstələyə bilir. Və bunun misallarıdır çoxdur. Hansı ki, nədir? Tövbəsiz istiğfardır. Aydındır. Çünki desək ki, tövbə ilə istiğfardır. Onda tərəziyə niyə qoyulur? Onda o günahları necə silir? Aydındır. Üçüncü səbəb, Əl-həsənatul məhiyyə. Silən, yəni pislikləri silən, silib aparan, həsənətlər, yaxşı əməllər. Necə ki, Allah Taala buyurmuşdu: "Və əqimis salatə tarafeyn nəhər və zulfən minəl leyl. İnnəl həsənət yuzhibnə səyyət." Hud surəsi 114-cü ayədə Allah Taala buyurur. Sən deyir, namazı düz doğru qıl. Hansı vaxtlarda? Tarafeyn nəhər. Yəni, günüzün əvvəlində və sonunda. Və gecənin saatlarında. Yəni, namazın vaxtlarıdır. İnnəl həsənət yuzhibnə səyyət. Çünki deyir, həsənətlər, yaxşı əməllər yuzhibnə səyyət. Pis əməlləri aparır, silir aparır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdu, Əs-salavatul xams vəl-cümə iləl-cümə və ramədan ilə ramədan mukəffirat limə beynəhunnə izə iştunibətil kəbəir. Beş vaxt namaz, cümədən cüməyə olan namaz, cümə namazı, Ramazandan Ramazana olan oruclar, bunlar hamısı nədir? Mukəffirətdir, yəni kəffarələrdir. Arasında olan müddətə kəffarədir. Yəni Ramazandan Ramazana, cümədən cüməyə, beş vaxt namaz bir-birinin arasında olan, arada işlənən günahların neydi? Kəffarəsidir, əgər böyüklərdən çəkinərsə, kəbərlərdən çəkinərsə insan. Yəni, böyük günahlardan çəkinərsə, o kişiklər nədir? Həmin bu şeylərlə nə olur? Kəffarə olmur. Və qalə mən samə Ramədan imən və ihtisəbə qufirə ləhu mə təqəddəmə min zənbihi. Həmçinin deyilir ki, hədisdə, kim Ramazanı imanla özünü hesaba çəkərək keçirdərsə, onun üçün deyir, əvvəlki günahlar bağışlanar və həmçinin digər hədisdə buyurulur ki, mən qamə leylətil qadr imən və ihtisəbə qufirə ləhu mə təqəddəmə min zənbihi. Kim qədr gecəsini deyir, imanla özünü hesaba çəkərək keçirdərsə, onun üçün əvvəlki günahlar bağışlanar. Və həmçinin hədisdə buyurulur ki, mən həccə həzəl beyt fələm yarfəs və ləm yafsuq rəcəə min zunubihi qəyom vələdəthu ummuhu. Kim bu evi, yəni Kəbəni həccə edərsə və orada deyir, pislik, pis sözlər işlətməz, söyüş söyməz, fasiklik etməz, deyir, geriyə dönər, deyir, anasından doğulduğu kimi, yəni günahsız. Bu da nədir? Kəffarədir. Və qalə həmçinin deyir ki, fitnətur rəcül fi əhlihi və məlihi və vələdihi tukəffiruhə əssalatu və siyamu və sadəqə və əmru bil məruf və nəhi anil munkar. Bir kişinin bəlası, fitnəsi, imtihanı əhlində, malında, övladında və bunu da deyir kəffarə edən deyir namazıdır, orucudur, sədaqəsidir, əmr işləri, xeyir işləri, məruf işləri əmr etməkdir və pisliklərdən çəkindirməsidir. Kəffarəsidir, yəni bu əməllər. Və həmçinin və men ətəqə rəqabətə müminə ətəqə Allah bi kulli udvin minhu udvan minhu ennar hətta fərcəhu bi fərcihi.
Deyir ki, kim bir mömin qul azad edərsə, Allah Taala hər onun əzasına görə bir əzasını ondan xilas edər, hətta fərcinə görə fərcini belə. Yəni, övrətinə görə övrətini belə. Və həzgilə hədis, və əmsəlühə fissıhə. Bu hədislər və bu mislində digər hədislər hamısı səhihlərdə gəlir. Və qalə, əssadəqətü tutfül xatiyə kəmə yutfül məun nərə. Sədəqə deyir, yəni xatanı deyir, silir, söndürür. Necə ki deyir, su odu söndürdüyü kimi, lakin deyir, həsəd deyir, yaxşı əməlləri deyir, yiyir. Necə ki, odunu yediyi kimi, yəni yandırdığı kimi. Aydındır bu. Yəni, burdan, ondan sonra həsənət kəffarəsi barəsində Şeyhülislam uzun-uzadı danışır. Yəni, mövzumuzdan biraz kənarda, ona görə bunun üstündən keçirik. İnşallah vaxt olsa gələn dəfələrdə götürərik. Çünki vaxt getməsin, qalan 10 dənəsini saymalıq da on səbəb. Yəni, burada söhbət nəyədən gedir? Yəni, demək ki, oradakı fərzlərdir, yoxsa nafilələrdir kəffarə edən. Yəni, ancaq fərzlər edir kəffarəni, yoxsa nafilələr də edir və s. Yəni, bu mövzu, yəni, bu münaqişəsi gedir, bu mövzudan kənardır əslində. Keçirik növbəti şeyə, səbəbə. Demək, neçənci idi bizdə? Üçüncü. Mövzu uzanır orada, ona görə onun üstündən keçirik. Dördüncü səbəb odur ki, əd-difəlil iqab, yəni cəzanı deyir, özündən dəf etmək nə ilə olur? Dua-l müminin lil mümin. Möminlərin həmin o möminə etdiyi duanın. Yəni, onun üçün qıldıqları cənazəsi ilə. Necə ki, Ayşə radiyallahu anhədən, Ənəs ibn Məlikdən, Rəvayət olunur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdu: "Mə min meyyitin yusalli aleyhi ümmətun minəl müslimin yəbluğun 100 kulluhum yəşfəun lehu illə şuffi fihim." Deyir ki, "Mə min meyyitin yusalli aleyhi ümmə." Müsəlmanlardan bir ümmət, yəni bir hissə, yəni 100-ə çatan, 100 sayına çatan bir ümmətdir, cənazəsini qılarsa bir ölünün. Kulluhum yəşfəun ilə. Hər birisi bunlar deyir, yəni şəfayətçilik istəyərlərsə, onlar üçün şəfayətçiliyə izin verirlər. Yəni, həmin ölü üçün. Bu nədir? Bu da həmçinin yəni, cəzanı aparan səbəblərdəndir. Yəni, onun üçün qılınan cənazə namazı, şəfayət dilənməsi və həmçinin dua olunması. Necə ki, İbn Abbasdan radiyallahu anh rəvayət olunur ki, Səmiətü Rasulullah sallallahu aleyhi və səlləm yəqul, Mə min racülün muslimin yəmut fə yəqumu alə cənəzətki ərbəunə racülən lə yüşrikunu billəyi şeyə illə şəffəəhumullahu fihim, rəvahu muslim. Muslim rəvayət edir ki, İbn Abbas radiyallahu anhümə Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə eşitmişdir. Mə min racülün muslimin, hər bir müsəlman kəs ölərsə və onun cənazəsinə 40 kişi durarsa, Allaha şərik qoşmayaraq, tohid əhli olar. Onlar hamısı Allahın izni ilə şəfaətçi olar. O həzə dua ləhu bədəl məuti fələ yəcüz ən təhmiləl məğfirə ələl müminə ət-təqi əlləzi işdən əvəl kəbəirə. Bu deyir, yəni dua deyir, öləndən sonradır onun üçün. Hə? Bunu deyir, yozmaq olmaz ona ki, yəni təqvalı müminiydi, ona görə Allah bağışladı onu, böyük günahlardan çəkinirdi. Və ona görə kiçik günahlar onun üçün kəffarə oldu. Finnə zəlik məxfurun ləhu əndə münəzi'inə. Çünki bu, əslən ondan qabaq artıq yəni, bağışlanmışdı da, yəni, bəyəxki mövzuda. Fə ulimə ənə həzə dua min əsbəbil məxfirə lilməyit. Və bununla bilinir ki, bu deyir, yəni dua səbəblərdəndir, deyir. Meyitə, yəni məxfirət səbəblərindəndir. Meyit üçün, yəni bağışlanma səbəblərindən biridir. Çünki bundan qabaq artıq böyük günahlardan onun kəffarı, o kiçik günahların kəffarı olmasından danışmışdıq. Aydındır. Bu, xüsusi bir şeydir. Sonra 5-ci səbəb gəlir ki, Mən yə'məlu anhu min əməl birri kəssadəqə və nəhvihə. Mən yü'məlu anhu min əməl birri kəssadəqə və nəhvihə. Onun üçün, yəni onun yerinə, yəni meyitin yerinə, ölünün yerinə, yerinə yetirilməsi xeyir işlər. Sədəqə kimi
və bu kimi başqa işlər. Finnə həzə yəntəfiyu bihi bin nususu sünnəti sahiyyə sarihə və ittifəqil əyimmə və qəzəlikə əl-itku vəl-həcc. Yəni, səhih naslar var, sarih açıq-aşkar naslar var, həmçinin imamların ittifaqı var ki, onun yerinə verilən sədəqə ona fayda verir. Həmçinin onun yerinə azad olunan qul, onun yerinə olunan həcc. Yəni, ölünün yerinə bu şeylər yerinə yetirməkdə ittifaq var. Bəl qad səbətə fi sahihəyn. Əksinə deyir, hətta deyir, Buxari və Müslimdə səhih hədisdə keçir ki, mən mətə və aleyhi siyam samə anhu valiyyuhu. Kim ölərsə və borclu qalarsa orucdan, orucdan borcu qalarsa fərz orucdarından, samə anhu valiyyuhu. Onun dirvəlisi onun yerinə orucunu tutsun. Və səbətə misli zəlikə fi sahih, fi son və nazri min vücuh uxra. Həmçinin səhih hədislərdə keçir, yəni nəzir orucu da həmçinin bir çox yollarla gəlir. Və lə yəcüz ən yuaridə həzə bi qəvlihi və ənnə ləysə lilinsən illə məsə. Və bunu deyir, yəni bu ayə ilə tutuşdurmaq deyir, düzgün gəlmir, hansında ki Allah təala buyurur. Və ənnə ləysə lilinsən illə məsə. Yəni insan üçün yalnız özü səy göstərdiyi yazılır. Yəni, insana qalan ancaq nədir? Özünün səy göstərdiyi, özünün çalışdığıdır. Yəni, bu isə onun yerinə yetirilib. Yəni, bu bir-birinə ziddiyyət təşkil eləmir iki baxımdan. Birincisi ona görə ki, ənnəhu qad səbətə bin nususil mutavatirə və icmə sələfil ümmə, yəni, mutavatir sayılı, çox sayılıdır, naslarla sabitdir və həmçinin ümmətin sələfi icma etmişdir ki, ənnəl müminə yəntəfi'u bimə leysə min səyihi. Mömin deyir, yəni öz səy göstərmədiyi şeylərlə də yararlana bilir. Yəni özü çalışmadığı bir şeylərlə də yararlana bilir. Necə ki deyir, mələklər onun üçün istiğfar edir və o da oradan yararlanır. Allah təala buyurur Quranda: "Əllezini yəhmilunəl ərşə və men həuləhu yusəbbihun bihamdi rabbihim və yu'minun bihi və yəstəğfirun lillezina amanu rabbana vəsi'ta kulli şey'in rahmeten və ilma fəğfir lillezina təbu və ittəbəu səbiləkə və qihim əzabəl cəhim." Allah təala buyurur: "Əllezini yəhmilunəl ərş." Yəni arşı daşıyan mələklər. "Və men həuləhu" və onun ətrafında olan mələklər. Arşın ətrafında olan mələklər nə edirlər? "Yusəbbihunə bihamdi rabbihim." Rəbbinə təsbih deyib həmd edirlər. "Və yu'minunə bihi" ona iman edib istiğfar diləyirlər iman edənlər üçün. İman edənlər üçün istiğfar edirlər. "Rabbənə vəsiətə kulli şey rahmetən və ilmə." Ey Rəbbimiz, sən hər şeyi öz rəhmətin və ilminlə əhatə etmişdin. "Fəğfir lillezinə təbu." Elə isə tövbə edənləri bağışla. "Vəttəbəu" hansılar ki deyir, sənin yoluna tabi olmuşlar və onları cəhənnəm əzabından qoru. "Rabbənə vədxilhumul cənnətin ədnilləti vəəttəhum və mən saləhə min əbəyhim və əzvacihim və zuriyyətihim." Ey Rəbbimiz, onları ədn cənnətlərinə daxil et, hansını ki vəd etmişdin onlara və həmçinin onların atalarını, zövcələrini və zürriyyətini də. Kimlər ki, salihdirlər. Yəni, işlərindən salih olanları. "İnnəkə əntəl əzizul həkim", çünki sən, deyir, izzət və hikmət sahibisən. "Və qihmus səyyət" və onları, deyir, pisliklərdən dir qoru. Pis işlərdən qoru. "Və mən təqis səyyət yevmi izin fəqat rəhimdə" və kimi sən, deyir, o günü pisliklərdən qoruyarsansa, artıq ona rəhm etmişsən. "Və zəlik huvəl fəvzul azim" və bu da məhz bu ən böyük, yəni uğurdur, əzəmətli uğurdur. Bu, Ğafir surəsi 7-9-cu ayələrdə də həmçinin "Duan nəbiyyin vəl-müminin və istiğfəruhum kəmə fi qəvlihi tealə" peyğəmbərlərin, möminlərin duası və istiğfarı, necə ki Allah təala buyurmuşdu, "Və salli aleyhim innə salətəkə səkənun ləhum" və səndir onlara neynə? Dua et. Çünki sənin duan onlar üçün nədir? Bir təskinlikdir. Yəni, möminlər üçün bir təskinlikdir. Tövbə surəsi 103-cü ayə və həmçinin Allah təala buyurmuşdu: "Və minəl ərabi mən yu'minu billahi vəl-yəvmil əxir" və bədəvi ərəblərdən elələri də var ki, Allaha və axirət gününə iman etmişdir. "Və yəttəxizu mən yunfiqu qurubətin əndəllahi və salavatir rasul" və Allah yolunda xərclədiyini də
Allah dərgahında yaxınlıq üçün və həmçinin Allah Rəsuluna, Allah Rəsulunun duasına nail olmaq üçün nə edir? Vasilə tutur. Yəni bunlar hamısı nədir? Allah Rəsulunun ona dua etsin deyə vasilə tutur, hə? Yəni faydası var ki, yəni başqasının duasının faydası var ona görə. Və həmçinin Allah Taala buyurur: "Vəstəğfir li zənbik və lil müminin və müminat." Səndir həm öz günahlarına görə bağışlama dilə, həm mömin kişilər və qadınlara da. Yəni onlara da bağışlama dilə. Yəni faydası var da, düzdür? Muhammed surəsi 19-cu ayə. Və kad dua il musallin lil meyt və limen zara qabrahu min al müminin. Həmçinin cənazə qılanlar, yəni ölü üçün cənazə qılanların duası kimi, yəni dedik bayaq, fayda verir. Həmçinin qəbrini ziyarət edən möminlər dua edirlər, o da fayda verir. Bu birinci səbəb, birinci tərəf nəyə görə? Bu ayə ilə, bayaq gətirdiyimiz ayə ilə bu dəlilləri bir-birinə zidd tutmaq olmaz. İkinci səbəb odur ki, ennel ayətə leysə fi zahirihə illə ennəhu innəhu leysə ləhu illə səyuhu. Ayə öz zahiri ilə götürülmür. Bayaq götürdüyümüz ayə yox idi. İnsana yalnız öz çalışdığı qalır. Yəni bu ayədir, öz zahiri ilə götürülmür. Finnə zahirəhə illə ennəhu leysə ləhu illə səyuhu. Çünki zahiri ilə götürsək, ancaq öz səyi göstərdiyi şeylər yazılır ona. Fayda verir. Amma bayaq sadaladığımız şeylər nə idi? Ona faydalı şeylər idi başqaları tərəfindən, düzdür? وَهَذَا حَقٌّ فَإِنَّهُ لَا يَمْلِكُ Budir, o cəhətdən haqdır ki, bəli, o deyir, yəni sahib olduğu və layiq gördüyü yalnız özü səy göstərdiyidir, özü çalışdığıdır. Yəni sahib olduğu öz əməlidir, səy göstərdiyidir, aydındır. Və layiq görüldüyü də ancaq odur. Yəni, sən nə eləmirsənsə, onun sahibisən, o əməlin sahibisən və yalnız ona layiqsən, düzdür? Bu tərəfdəndir, doğrudur. Amma səy qeyrihi fələ yəmlikuhu. Lakin başqasının sənin üçün səy göstərdiyinə sən malik deyilsən. Ayədə nə deyilir? Ayədə deyilir ki, insan öz səy göstərdiyinə yalnız malikdir, ona layiqdir, düzdür? Başqasının səy göstərdiyinə layiq deyil, hə? Sahib deyil. Başqası səy göstərir sənin üçün. Öz əməlinin öz sahibidir. Aydındır? Lakin həzə lə yəmnə ən yənfəhullahu bir və yərhəməhu bihi. Lakin bu dirmanəçilik törətmir ki, o başqası öz əməlini öz üçün əməl etsin və səni də yararlandırsın ondan. Aydındır? Allah Taala'nın yəni onun vasitəsi ilə Allah Taala deyir səni yararlandırsın, rəhm etsin onu ilə. Aydındır bu. Necə ki bunun misalları kəmə ennəhu daimən yərhəmu ibadəhu bi əsbəb xaricə ən məqdurihim. Necə ki Allah Taala daimə öz qullarını deyir rəhm edir. Qüdrətlərindən xaric olan səbəblərlə. Yəni öz qüdrətlərindən xaric olan bir səbəblərlə. Yəni öz qüdrətlərindən aslı olmayan səbəblərlə. Necə ki Allah Taala öz hikməti ilə, rəhməti ilə bir çox səbəblərlə qullarını rəhm edir. Əl-əbəd liyusibə ulayka alə tilkəl əsbəb fəyərhəmul cəmi kəmə fil hədisi sahih və Allah dirhamındır, məsəl üçün, rəhm edir. Necə ki, səhih hədisdə keçir ki, mə min racülün yəd'u li əxihi yəd'u illə bidavatın illə vəkkələllahu bihi mələkən kulləmə dəə li əxihi qaləl məlik əl-müvəkkəl bihi əmin və ləkə bimisil. Yəni, bir kəs öz qardaşı üçün hər hansı bir dua edərsə arxasınca, Allah Taala bir mələk müvəkkəl edər ki, o ki, dua edir qardaşına. Mələk də onun üçün dua edir, əmin deyir ki, və sənə də onun misli olsun. Bu da nədir? Başqasının sənə verdiyi faydadır, aydındır. Allah Taala səbəb yaradır, şərait yaradır ki, başqası sənə fayda versin, aydındır. Sən öz etdiyin, öz əməlin sahibisən, o heç. Sənə qalan da ancaq o əməldir. Amma yararlana bilərsən başqasının da əməli ilə. Aydındır bu. Və zəlikə kəmə səbətə ənhu sallallahu aleyhi səni fissəhi. Və bu da necə ki, Peyğəmbər sallallahu aleyhi səlləmdən səhih hədisdə keçir ki, buyurmuşdu, mən sallə alə cinəzətin fələhu qirat və mən təbi əhə həttə tudfən fələhu qiratən əsxəruhumə mislu uxud. Kim bir cənazəyə durarsa,
cənazə namazını qılarsa, bir qırat savabı alar. Bir qırat savabı alar. Və mən təbiəhə həttə tudfən. Sonra həmin kəs dəfin olunana qədər tabi olarsa cənazəyə, ardınca gedərsə, o zaman nə olur? 2 qırat. Və ən aşağı qırat da deyir, Uhud dağı boydadır. Aydındır. Fəhüvə qad yərhəmul musalli aləl meyyit biduayhi ləhu. Allah təala nə edir? Namaz qılanın duası ilə meyyitə nə edir? Rəhm elədi. Düzdür? Və yərhəmul meyyitə, daha doğrusu, yəni Allah təala cənazə namazı qılanı rəhm elədi. Dua etdiyinə görə. Rəhm elədi də 2 qırat yazdı ona. Düzdür? Bu nədir? Allah tərəfindən. Onun üçün savab yazmasıdır, rəhmət yazmasıdır. Düzdür? Və həmçinin deyir, ölünü də deyir, rəhm elədi namaz qılanın duası ilə. Aydındır bu. 6-cı səbəb, Peyğəmbər s.ə.v. və qeyrilərinin günah əhlinə qiyamət günü şəfayətidir. Kəmə qad təvatirət ənhu əhədis şəfə. Necə ki, Peyğəmbər s.ə.v.in mutavatir sayda, yəni çox saylı hədislər mövcuddur. Mislə qəvlihi sallallahu aleyhi səlləm fil hədis sahih. Necə ki, Peyğəmbər s.ə.v. səhih hədisdə buyurmuşdur. Şəfəyəti ilə əhl-i kəbər min ümməti. Mənim şəfayətim ümmətimdən böyük günah sahiblərinədir. Və qəvlihu sallallahu aleyhi səlləm, həmçinin Peyğəmbər s.ə.v. buyurmuşdur. Xuyyirtu beynə ən yudxilə nisfə ümmətil cənnə və beynə şəfəə fəxtartu şəfəə li ənnəhə əmmu və əkfə ətərəunəhu lilmuttəqin lə, və ləkinnəhə lilmuznibinə lilmutələvvisinə lxatiin. Və Peyğəmbər s.ə.v. buyurur ki, mənə deyir seçim verildi. Ümmətimin yarısı cənnətə girsin və yaxud şəfayət verilsin ki, seçdim şəfayəti, çünki bu deyir daha genişdir və daha ödənişlidir, yəni daha yəni sərfəlidir. Elə bilirsiniz, müttəqilərə aiddir bu. Xeyr, bu deyir, yəni ümmətimdən olan deyir, günahkarlara, xata edənlərə, yəni günah çirkabına bulaşanlara aiddir. Ondan sonra gəlir 7-ci səbəb, əzabın, günahın əzabının qarşısını alan, o da nədir? Müsibətlər, insanın başına gələn müsibətlər, xatalar, hansı ki Allah təala bunu kəffarə kimi yazır dünyada. Necə ki səhih Buxari və Müslimdə keçir. Peyğəmbər sallallahu buyurub: "Mə yusibul mu'minə min vasabin və la nasabin və la hammin və la hazanin və la ghammin və la azan hatta şuka yushakkuha illa kaffara Allah biha min xatayah." Bir möminə üz verəndir çətinliyi, xəstəliyi, ağrısı, qəmi, kədəri, əziyyəti, hətta ayağına batan bir tikan belə onun üçün deyir, xatalarına görə bir kəffarədir. Bu da 7-ci. 8-ci səbəb, məyəhsulu fil qabri minəl fitnəti və daqtati və rəvəti fə innə həzə mimmə tukəffər bihi əl-xataya. Qəbirdədir hasil olan, baş verəndir fitnə, oradakı olan sıxıntı, oradakı olan qorxu, o şiddət, bunlar hamısı deyir, yəni xətalarına görə deyir kəffarədir. 9-cu səbəb, əhval yevmil qiyamə və kurbuhə və şədəiduhə. Qiyamət gününün o ağrısı, çətinliyi, o dəhşəti, kədəri, şiddəti, bunlar hamısı nədir? Yenə də kəffarədir, onun cəzasının qarşısını alandır. Və 10-cu səbəb, rəhmətullahi və əfvuhu və məxfiratuhu bilə səbəbin minəl ibəd. Qullar tərəfindən heç bir səbəb olmadan Allahın rəhməti, əfvi və məğfirəti bağışlanması, öz qulunu bağışlanması. Fizə səbətə ənnə zəmmə vəl iqabə qad yudfə ən əhli zunub bi həzgil əsbəbil əşra. Əgər sabit olarsa ki, o məzəmmət, o cəza bu 10 səbəblə günahkarlarından dəf olunursa, kənə dəvəhum ənnə uqubətil kəbəyir, لا تندفع الا بتوبه مخالف لذلك. O zaman deyirik ki, o iddia ki var. Deyirlər ki, böyük günah sahiblərinə yalnız tövbə fayda verir. Bu səbəblərlə nə olur? Rədd olunur. Yəni cavab verilir onlara. Çünki deyirlər ki, ancaq tövbə ilə bağışlanır insan. Yox, deyirik ki, bağışlanma səbəbləri çoxdur. Yəni bu 10 dənədir.
Və bu ilə kifayətlənək, yəni ondan sonra gəlir növbəti fəsil. Deyənək burada, subhanəkallahumma, həmdəkə, şəhədu an, lə iləhə illə, əntə, əstəğfiruka və tövbə iləyk.